Diqqətlə məlumi dinləyin. Oyunumuzun qaydaları belədir. İlk 3 seçim sualı verəcəm sizə. İlk 3 suala düzgün cavab verənlər bir komanda. Yəni güclüyər bir komanda da olacaq. Nisbətən zəif deməyin. Nisbətən daha az cavab verənlər digər komanda da olacaq. Zəif yoxdur. Sadəcə özünü təkmilləşdirmək bacarığı olmayan şagirdi var və onları formalaşdıraraq. Oldu mu? Belə eləyək. Düzgün cavab verənlər keçəcək sağ tərəfə. Cavab verə bilməyənlər qalacaq yerə. Səhv cavab verənlər sol tərəfə keçəcək. 3 komanda bölünəcək. Oldu mu? Sonra hər komandanın biliyinə uyğun ona suallar təqdim edərik. Yaxşı. Tək ki, çox bilənlərə çətin suallar, az bilənlərə biraz asan sual verərik. Anlaşıldı? Aferin. Başa sala bildiyim qaydaları. İndi diqqətə. Məsələ biraz düşündürücü məsələdir. 3 uşaq var. Aylin, yadınızda saxlayın. Aynur, Ayan. Diqqətə dinləyin. Uşaqlar kimlərdir? Aylin, Aynur, Ayan. Beyninizə dedinizdə neçə dənə uşaq var? Dediniz beyninizə. Aferin. Bu uşaqların 12, 13 və 15 yaşları var. 12, 13 və 15 yaşları var. Ən böyük uşağın 15 yaşı var, bilirsiniz. Ondan sonra 13, ondan sonra 12. Uşaqlardan ən böyüyü Ayandır. Ortancılı isə 13 yaşındadır. Ailinin neçə yaşı var? Üç uşaq var. Uşaqların yaşları 12-dir, 13-dür və 15-dir. Ən böyüyü yerində qal deyəcəm, çağıracaq. Yerində qalın. Cavabı tapdınızsa dəftərinizi örtün. Digərlər də tapsın. Diqqətlə cavaba... Ailinin sual belədir. Ailinin neçə yaşı var? Ən balacası Aylindir. Aynur ortancılıdır. Ayan da ən böyüyüdür. Uşaqların, çox asan sualdır. Uşaqların yaşları da 12-dir, 13-dir, 15-dir. Çox asan sualdır. Asim yazmısan Asim'a? Cavab yazmısan? Cavab yazanlar əlini qaldırsın. Səhərə gətir, göstər. Xeyr, səhvdir, sağa keç. Raya gəti göstər. Düz-düz sağa, bu yana, sola. Nərmin gəti göstər. Keç sağa, düz-düz. Göstər. Düz-düz. Sərmə göstər. Yaxın gəl. Düz-düz. Davif gəl. Düz-düz, keç sola. Düzdür. Düzdür. İsmail, Asim gəl, qarışdırmışam. Asim düzdür. Aysu gəl. Baxın. Düzdür. Demək, düz yazanlar düzülsün burada. Səhv yazın. Niyə qarışdırmışsan? Bax, diqqətlə dərsi dinləməsən, sonuncu belə olar. Dinləriz. İndi təzdən yaz taxtaya düzülürsünüz. Yenidən düzülürsünüz, növbəti sual gəlir. Növbəti sual gəlir. Şərti yazma, sadəcə düşün, cavab ver. Diqqətlə məlumi dinləyin. Bax, bu seçim turda komandalara da ad qoyacaq. Növbəti sual. Hazırsınız? Çox asandır, sadəcə cavabı yazacaqsınız. Cəmi balıqdırsa... Cəmi balıqdırsa, təyara nədir? Cəmi balıqdırsa, təyara nədir? Təyara. Təyara, təyara. Mən də biləmi, təyara, təyara. Tapdınsa adını yaz, dəftərini ört, çağırana gəstəyəcən. Kimlər bilir, əlini qalırsın? Gətir. Aferin.
Aferin. Aferin. Cevabım. Aferin. Aferin. Yine de aferin. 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 Daha getir. Düzdür. Ne yazacaksın? Bulutlar. Yok. Yok. Növbəti sual, üçüncü sual, asan suallardır. Alim 4-dürsə səbi neçədir? Alim 4-dürsə əgər, səbi neçə olar? Alim 4-dürsə səbi neçə olar? Çox asan sualdır. Yəni məntiqlə düşün ki, burada nə uyğun ola bilər? Alimdə nə vədir 4 tane? Düşünürsən ki, alimdə nədir 4 tane? Gətir baxın. Yox. Düz deyil. Baxın, düz deyil. Düzdür. Səhv deyil. Düzdür. Düz yazanlar kesin bir yana. 8 dənə. Diqqətə dinləyin. Yazdın? Keçin indi yerinizə. Yerinizə keçin. Yerinizə keçin. Uşaqlar, yaz taxtada 3 dənə komandanın adı var. Mayagilin komandası Xankəndi. Asimgili, Xocalı, Nərmingilin komandası Xaçmazdır. Suallar da orada qeyd olunur. Diqqətlə baxın. Hər komanda öz sualını köçürsün, hər komandanın səviyyəsinə uyğun orada suallar var. Başa düşdünüz? Başlayın yazmağa, bir-birinizə kömək edin. Komandanın kapitanı axırda təqdim edəcək. Hesab edin, sakin. Kömək edin, hesab edin. Yazdınız. Gətirin baxın. Qal öz komandamın yanında. Öz komandamın adımın altında qal. Xaçmazın yanında qal. Baxay Xocalı ilə Xankəndi ilə tapır. Tapdınız. İsmail tapdın. Siz dördüncü sinifdə oxursunuz. Onlar iki. Ona görə yazdınız çıxın. Baxın. Bir nəfər, kim yazdı çıxsın? Maya. Maya bu yandadır, ver önə çıxsın, Fərqin Əli. Çıx. Yəni o sizin beşinizin də gücüdür də, bir nəfər deyil. Ən asan sual sizindir. Səlim köməklə də, İsmail. Asim. Maya, komandanın yanında qal. Hesabla, sadəcə çəkmə, hesabla. Çıxın. Nərmin tapdın? Neçə tapmışsan? 10. Otur, aferin. 17. Sən neçə tapmışsan? 20. Çəkil oradan, baxın. Yox. Sən neçə tapmışsan? 5 üstünə 914, 900'ə düz tapmışsan, aferin. İsmail, bura gəl. Düz tapmamışsan, gəl göstər.